Salam, hər vaxtınız xeyir olsun, gününüz xeyirli, uğurlu açılsın. Hər kəsi salamlayıram. Videoya başlamamışdan öncə hər birinizə təşəkkür eləmək istəyirəm ki, məni izləyirsiniz, dəstək olursunuz. Buna görə hər birinizə ayrı-ayrılıqda təşəkkürümü bildirirəm. Əhval ruhum çox gözəldir, həddindən artıq çox yaxşıdır. Sər-sər durdum, dünənlər düzdür, qabları yumamışdım. Mənə bir dənə heyva bəs elədi ki, mədəm tutsun, üstüzə sağlıq. Bir dənə heyvanı yedim, mədəm tutdu, titrəmələrə başladı. Yaxşı nəzrin nanəli çay dəmlədi, onu içdim. Gecədən sonra biraz özümə gəldim. Səhər-səhərdə ki, durdum, qəşəng bir musiq qoydum. Şövkət Ələkbərovanın repertuarından olan musiqələri qoşdum. Elə indi də birazdan yenə davam eləyəcəm onu qulaq asmağa. Onu qoşdum, qəşəngcənə qabları yudum, beynim dincəldi və indi gedəcəm quşlarıma çörək verməyə. Gözləyirlər, çikildirlər orada. Burada da soyutmə ət qoymuşam, kəfini yığmışam, soyutmə ət qoydum və gecədən çıxartmışdım, bir soyutmə əti çıxartmışdım, bir də belə tikə, o tikə deyirəmi, çəkilmiş ətləri çıxartmışdım, bir də soğan çıxartmışdım. Bu planşetdə istədim Şövkət Ələkbərovanın musiqilərini qoşum, amma qoşa bilmədim nəsə qaldı. Heyf ki, çox əfsuslar olsun ki, belə musiqiləri qoşa bilmirəm sizin üçün. Çünki təlif istəyir. Ona görə çox heyfslənirəm. Bax belə, demək, menuda birin bizdə nədir? Onu deyim, sonra keçək quşlara yem verməyə. Küftə eləyəcəm uşaqlar üçün. Adi tamatlı küftə eləyəcəm. Yəni, gəncə tərəfə uyğun küftə eləyəcəm. Nuxtum yoxdur. Və şimdi küftə eləyəcəm yoldaşım üçün. Yoldaşım soyutma ət, soyutma kartof istədi özü üçün. Bir də günləri paltarları sərməliyəm. Dünənə paltarları sərmədim, ancaq kurtkanı götürdüm. Astım, maşında saxlamadım yaş-yaş. Onu asmışam dünən axşamdan. İndi bayaqları getdim balkona, gördüm ki, yenə yuxardan şpaklıqlar tökülüb. Oranı gərək süpürmək lazımdır. Hər gün mən balkon süpürürəm. Bax belə, mən çörəyi götürüm. Baxın, beləncə çörəklər hazırlayıram, hazır qoyuram. Belə çörəkləri atmıram da, ya suxarik eləyirəm, ya da bax beləncinə didirəm çörəyi. Mən eşitirsiniz. Quşların səsini. Düzdür, buraları batırırlar, amma eyb yox. Əsas odur ki, quşlara yem verin. Buranı silmək də olar. Yuxarıda gözləyirlər, yemlərini gözləyirlər. Quşların da yemlərini verdim indi. Sonra da başlayıram öz işlərimi görməyə. Uşaqlar yatıb, saat hal-hazırda 10-dur. 10:08-dir. Mən də saat 9 idi durdum. 3 gün evdəyik. Ona görə 3 gün polunu rahat, biraz çox yatmaq olar. 9-a kimi yatmaq olar. Gəlin birinci nəyimizi hazırlayaq. Səhər yeməyimizi hazırlayıq uşaqlar üçün. İstəyirəm qrinki eləyim, öbünləri. Qrinki eləyim. Bunu da yığmamışam, ət çəkəni. Çəngəli götürüm. Məncə üç dənə məncə qrinki bəs, üç dənə yumurta, gəlin bir dənə də yumurtadan götürün. Paltalar hələ durur orada, indi birazdan dən qrinkini hazırlayım, gedim paltaları sərim. Qızlar qulaq asın quşların səslərinə.
Dünənləri rəydə oxudum ki, çörək barəsində qızlar dedilər ki, çörəyi kündəyə qoy. Qızlar, mən heç vaxt çörəyi kündəyə qoymuram. Niyə? Çünki mənim çörəyim həddindən artıq boş olur. Yəni, xəmirini mən həddindən artıq çox boş eləyirəm. Ona görə də bunu kündəyə əlimə götürə bilmərəm. Təşriyam. Hə, ona görə də mən bu çörəyi əlimə götürə bilmərəm. Baxın, mənim bu çörəyim pambıq kimi olur. Yəni, heç vaxt kündəyə götürməm. Yəni, mən köhnədən izləyən izləyicilərim, yəni bilirlər ki, mən xəmirini çox boş eləyirəm. Mən artıq hardasa bir 10 ildir ki, oğlum birinci sinifdə olanla mən başlamışam çörək pişirməyə. Hal-hazırda 10-cu sinifdədir. Mən artıq 10 ildir ki, mən çörəyi hər gün çörək pişirirəm. Yəni, mən bunu hər cürəsində problemmişəm. Kündəni bərk də eləmişəm, belə də eləmişəm, elə də eləmişəm. Amma, yəni, çörəyin xəmirini boş eləyəndən sonra mən bunu sirrini elə bil ki, çörəyin pambıq kimi çıxmasının sirrini tapdım. Çörək əgər boş eləsəz, onda çörək yaxşı olacaq. Üzərinə də ki, mən bu dəfə heç bir şey sürtmədim. Baxın, görürsünüz. Üzərinə mən adətən sürtürəm yumurta, bir də mayonez. Bunun ikisinin qarışımını vuranda çörək ümumiyyətcə pambıq kimi olur. Sadəcə olaraq onda çörək tez yeyilir, çox yeyilir. Hamısı ki, çox bəyənir, dadlı olduğu üçün tez qutarır da o çörək. Ona görə bu dəfə heç nə eləmədim. Elə tökürəm tavanın içərisinə yəni xəmiri. Yəni qaşıqla mən xəmiri yoğururam. Əlimlə yoğurmuram. Qaşıqla yoğurandan sonra qoyuram xəmiri gəlir. Ondan sonra tökürəm qabının içərisinə gözə yarı. Onu qoyuram bir 5 dəqiqə, 10 dəqiqə. O özü elə bil ki, orada formasını tutur. Qabın formasını alır. Ondan sonra üzərinə mən məsələn nə istəyirəmsə çəkirəm, üzərinə nə istəyirəm səpirəm, ondan sonra qoyuram duxovkaya. Bax, elə qızlar. Hazır, bir dənə cücələrində çörəklərini hamısını dediyim qeşəyincənə sonra da başlayaq günorta yeməyini hazırlamağa. Belən içində kusuk uşaqlar yeməyən artıqlarını götürürəm. Başlayırıq küftəni hazırlamağa. Ətdir, soğandır, yumru düyüdür, duzdur, biraz da ki istiyot əlavə edəcəm. Nəzirin altına nəsə qoy da, bala. 100 dəfə demişəm axı, eləncə vinyenin üstündə elə kəsmə. Taxta götür, qoy, soram.
Doğru. Kusma. Bak yaxşı. Biyolojiden keçməlisiniz. Düyünlə zatla. Biyolojiden keçməlisiniz ki. Necə? Arda o. Blistir pavya bayarıcısı. Heydo. Nədə? Böyle böyle yaxşı yaxşı karıştıram. Sözde. O yastı kutuladı. İnsan asgaride anda şey yılmamış meyveden yaranır. Ve tam pişmemiş hatta. Az bu vahşi pişmemiş. Tam pişmemiş. Az yaxşı görəsən de bu vahşi pişmeyip. О чем ты говоришь? О чем речь? Самое главное, что вкусно. А я хочу. Остальное не важно. Тузы суха зарлыем. Элим. Ланахт. Где мы оба гавер? Мы кюфтелеры хазлыем, гулмаем чашна. Demek kızlar küfte demiyorlar ki pişdiyinde kızlar uşaqların kızlarını deyicekdim. Uşaqların yemeğini verim. Tiki ət hələ pişmeyib. Soyutma kartuşluğa da pişib. İndi gözlerim dən tiki ət de tam pişsin. Yoldaşımın da yemeği hazır olsun. Kızlar? Hə, kızlar size səhv sağlıklı kızlar deyirəm. Uşaqların yemeğlerini çekeyim. Nanə də tökün. Nanəni hara koydum əzrin. Sər-sər kızlar, hava dəhşət geçen istiydi, günəşliydi, indi bulududur. Hava dönüb biraz. Uşaqların yeməyini vereyim, onu yesinlər, sonra dərslərlə davam eləsinlər. Otaqdadılar, dərs oxuyurlar hələ. Tapışırmışam, kızıma tapışırmışam ikinci gün dərslərini eləsin, qutarsın. Sonra
Heç dadına baxmamışam. Heç bilmirəm. Duzu necədir? Duzludur, duzsuzdur. İnşallah ki, yaxşı olar. Çörəklərini də verim. Gəldim, keçdim qonaq otağına, qızlar. Axşam saat 8-ə işləyir. Biraz günorta uşaqlar günorta yeməklərini yedilər. Elə biraz oturdum, videolar başladım baxmağa. Bəzi Rusiyada yaşayan qızların videolarına baxdım. Vloglarına baxdım. Bu hadisələr adamı çox məyus eləyir. İnşallah ki, tezliklə bu müharibə bitər. Hər şey öz qaydasına düşər. İnşallah hər şey yaxşı olar. Gəldim, elə keçdim, elə videolar baxırdım ki, yuxum gəldi. Yuxumu başımı qoydum, yatdım, oyandım, biraz dincəldim. Elə yoldaşımı tapşırmışdım, saat 5-də oyadarsan. O da sağ olsun, qıymayıb, 6-ya qalmış, duruzub. Duruzdu, elə biraz montaj elədim bu videonu ki, birazdan sizinlə paylaşım. Axşam yeməklərini də uşaqların axşam yeməklərini də verdim, yedilər. Dedim, bu balaca videonu çəkim, sonlandırım sizin üçün. Sağ olun qızlar, özünüzə yaxşı baxın. İnşallah, qismət olsa sabahları yenə görüşərik. Hələlik.